1817-ci il aprelin 17-sində İmperator Rusiyasının nəhəng səfirli kartıcı Mitropolitə xeyir duasını alaraq Tiflisdən Tehrana yola düşdü. Diplomat General Yermelovun missiyası o qədər də asan bir şey deyildi. Ona Gülüstan müqaviləsi üzrə sərhədlərin dəqiqləşdirilməsini tezliklə başa çatdırmaq və eyni zamanda Rusiyanın maraqlarını heç bir vəzlə xələl gətirmədən bəzi torpaqların İrana güzəşt edilməsinin mümkün olub-olmadığına yerində əmin olmaq tapşırılmışdı. Rusiya səfirliyi Qacarlar dövləti mərkəzinə doğru yaxınlaşdıqca saraya yaxın şəxslər Rusiya səfirinin əsl niyyətini tez-tez öyrənib bilməyə çalışırdılar. Tehrandan biraz aralıda səfiri Mirzə Əbdülvahab qarşıladı. O, sarayda ən məlumatlı adamlardan biri və şahın xüsusi müvəkkilidir. Həmin Mirzə Əbdülvahab Tehrandan Rusiyanın zəbt etdiyi bəzi əyalətlərin onlara qaytarılmasının mümkünlüyünü aydınlaşdırmaq üçün göndərilmişdi. O, General Yermelovu Qacarlar dövlətinə ərazi güzəşti ilə bağlı 12 gün dilə tutsa da, təcrübəli elçinin bütün fəndkirliyinə, onun onlara məxsus məlum incə təsir üsulları vasitəsilə General Yermelovu əl almağa çalışmasına baxmayaraq, səfir tövrünü belə dəyişmədən məşhur döyüş generalına xas bir açıqlıqla ona cavab verdi. Mən öz hökmdarımın və Rusiyanın ləyaqətlərinə riayət etməliyəm. Əgər şah tərəfindən qəbul zamanı, mənimlə iş barədə müzakirələr aparmaq üçün təyin olunan adamlarla danışıq zamanı sülhü pozmaq niyyətli hiss eləsəm, onda mən özüm müharibə elan olması barədə xəbərdarlıq edər və onu Araz sərhəd olmayınca bitirməyəcəyim. Bu sözləri peşəkar diplomat deyil, Qafqaz Korpusunun baş komandanı tələfs etdiyi üçün Qacar dövlətinin nümayəndələri General Yermelovun dediklərinə xüsusi əhəmiyyət verirdilər. Aleksey Petroviçin özü isə öz davakar təhdidini aşağıda kimi şərh etmişdir. Sərt sifətim həmişə mənim hisslərimi çox yaxşı ifadə etmişdir və mən müharibədən danışanda o dişi ilə adamın boğazından yapışmağa hazır olan bir insanın hisslərini biruzə verir. Onların bədbəxtliyindən anladım ki, bundan xoşlamırlar. Ona görə də hər dəfə onlar mənə inandırıcı bir sübut gətirməyəndə və vəhşi sifətimi, dəhşətli təəssürat oyadan nəhəng gövdəmi və çox hündür səsimi işə salırdı. Və onlar dərhal ədalətli və əsaslı səbəbləri olmayan bir adamın bu cür möhkəm qışqıra bilməyəcəyinə inanırdılar.